Ulduz reyting layihəsi üzrə növbəti qiymətləndirmənin nəticələri açıqlanıb. Qeyd edək ki, Qida Təhlükəsizliyi Agentliyinin həyata keçirdiyi bu layihə çərçivəsində ictimai iaşə müəssisələrinin qida təhlükəsizliyi, xidmət keyfiyyəti və fəaliyyət standartlarına uyğunluğu sistemli şəkildə qiymətləndirilir və nəticələrə əsasən 3, 4 və 5 ulduz reytingi təmin olunur. Növbəti qiymətləndirmənin nəticələri ilə bizi əməkdaşımız Fidan Mədətova tanış edəcək. Salam Fidan, buyur sən eşidək. Salam Gülşən. Bəli, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun həyata keçirdiyi ulduz reyting layihəsi çərçivəsində artıq daha bir növbəti ictimai iaşə obyekti 5 ulduza layiq görülüb. Eyni zamanda bu məqamı da vurğulayacaq ki, artıq Respublika üzrə 5 ulduz verilən 5-ci ictimai iaşə obyekti kimi qiymətləndirilir. Bəs bu layihə çərçivəsində 3, 4 və 5 ulduzlar nəyə əsasən təyin olunur, hansı normalar çərçivəsində? Eyni zamanda həmin 5 ictimai iaşə obyekti sadəcə paytaxt ərazisindədirmi, yoxsa regionlarda da varmı? Eyni zamanda sahibkarlar bu prosesə necə müraciət eləyə bilərlər? Detalları elə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun şöbə müdürü Samir Mehralıyevdən eşidəcək. Salam Samir bəy, sizdən eşidəcək. Salam, təşəkkür edirəm. Bugün bildiyiniz kimi siz də doğru qeyd elədiniz. Artıq Respublika üzrə 5-ci ictimai iaşə müəssisəsi ulduz reytingi çərçivəsində 5 ulduz maksimum sertifikatı əldə eləyir və ulduz reyting layihəsi çərçivəsində bildiyiniz kimi təsnifat 3, 4 və 5 ulduz kimi götürülür. 3 ulduz üçün minimum texniki normativ tələblərə cavab verirsə, artıq 3 ulduz. 4 ulduz üçün ən yaxşı gigiyena və ən yaxşı istehsalat təcrübələri tətbiq olunmalıdır. 5 ulduz üçün isə ictimai iaşə müəssisəsində HASP sistemi tətbiq olunmalıdır. Bu göstərici əsasında da Respublika üzrə qiymətləndirilən ictimai iaşə müəssisələri arasında artıq 5-ci belə deyək, restorandır ki, biz bu sertifikatı təqdim edirik. Qiymətləndirmələr təkcə paytaxtda deyil, eyni zamanda Respublikanın digər regionlarında da aparılır. Müraciətlər müxtəlif regionlardan gəlib də daxil olub və onun əsasında da ardıcıl olaraq növbəti günlərdə də artıq regionlarda olan ictimai iaşə müəssisələrində qiymətləndirmə nəticəsinə uyğun olaraq sertifikatları təqdim olunacaqdır. Qeyd edeyim ki, ulduz reyting layihəsi sahibkarların könüllü müraciəti əsasında aparılır bu qiymətləndirmələr və qiymətləndirməyə müraciət etmək üçün sahibkarlar info@afsa.gov.az e-mail ünvanına müraciət ünvanlaya bilər. Həmçinin həm ulduz reyting layihəsi, həmçində institutun təqdim etdiyi digər xidmətlər barəsində də ətraflı məlumat almaq istəyirsə, 1003 çağrı mərkəzlə əlaqə saxlayaraq bu informasiyaları əldə edə bilərlər. Teşekkür ederiz Samir bəy, çatın detallı informasiyalara görə və bəli bir daha vurğulamaq istəyirik ki, məhz Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun həyata keçirdiyi ulduz reyting layihəsi çərçivəsində növbəti ictimai iaşə obyektinə 5 ulduz verilmişdi və həmin layihə ilə bağlı detallı şəkildə informasiyaları sizlə bölüşməyə çalışdıq. Bizdən detallar bu qədər, söz yenidən sizdədir. Təşəkkürlər Fidan, ətraflı məlumat üçün.